Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün Xırdalan şəhərində belə bir iki otaqlı, tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz tam təmirli evdir, səliqəlidir. Belə bir həyəti var. Şəhərə gedən marşrut evin yaxınlığından keçir. 119 nömrəli marşrut evin yaxınlığından keçir. Kombi aparatı gördüyünüz kimi quraşdırılıb. Belə bir raşotkalar vurulub. Səliqəli evdir, iki otaqlıdır. Hətta üç otaq da demək olar bu evə. Evə daxil olduqda burada yerləşir mətbəximiz. Belə bir geniş mətbəxi var. Mətbəx mebeli də quraşdırılıb. Kombi radiatorları evdə var. Çox səliqəli evdir. Burada yerləşir evimizin qonaq otağı. Burada yerləşir evimizin sanuzeli, aksesuarlar quraşdırılıb. Burada isə yerləşir evimizin digər otağı. Bura yataq otağı kimi nəzərdə tutulub. Yerləşdiyi yer Xırdalan Hündür və Quru ərazisində yerləşir. 119 saylı evin yaxınlığından keçir marşrut. Evimizin start və qiyməti deməli 41 min manatdır belə deyək də. Son qiymət 40 min manatdır. 40 min manatdan aşağı yeri yoxdur evimizin. Qazı su işığı daimidir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.